Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı funksional tibb həkimi, dietoloq Şümarə Qaracayeva cavablandırır. Maddələr mübadiləsinin pozulması nədir? Çox vaxt pasientlərdən belə bir söz eşidirəm ki, maddələr mübadiləsi pozulmasının həzm sisteminin pozulmaları kimi qəbul edirlər. Amma birinci bunu vurgulamaq istəyirəm ki, maddələr mübadiləsinin pozulması sadəcə həzmdə pozğunluqların olmasından ibarət deyil. Məsələn, həzmsizlik olması, köp şişkinlik, hə, doktor, mənim mübadilə proseslərim pozulub, özümü narahat hiss eləyirəm, qəbizliyim var və s. o şəkildə qiymətləndirirlər. Amma maddələr mübadiləsi anabolizm və katabolizm dediyimiz iki reaksiyalardan ibarətdir və bu reaksiyalar orqanizmdə balanslı şəkildə idarə olunduqda, təbii ki, idarə nə ilə olunur? Hormonal sistemlə idarə olunur. Orqanizmin ümumi balansı işləməsi, biokimyavi reaksiyalarla bu idarə olunur. Tam normal şəkildə gedərsə, balanslı şəkildə gedərsə, bizim maddələr mübadiləmizdə heç bir problemlər olmur. Amma hər hansısa bir bu dediyimiz reaksiyalardan birinin pozulması digərinin pozulmasına və ümumi orqanizmin maddələr mübadiləsinin pozulmasına gətirib çıxardır. Və bugün ən çox rast gəldiyimiz hallar bir çox insanlarda maddələr mübadiləsinin çox aşağı olmasıdır. Bu da bizə nə verəcək? Aşağı olduğu halda hipotoniya, yəni hərəkət etmək istəməyəcəyik, güçsüzlük, halsızlıq, yorğunluq, bağırsaq tənbəllikləri verəcək ki, yəni bağırsaq problemləri bir çox insanlarda var bu günlərim və eyni zamanda nə edirəm edim, gün ərzində aç qalıram və mən heç cür kilo verə bilmirəm şikayətini məsəl üçün deyirlər. Bu da ən çox maddələr mübadiləsi zəifləmiş insanlarda olur və ondan ötürü də ilk öncə nə etmək lazımdır? Maddələr mübadiləsini bir balansa gətirmək lazımdır. Balans üçün də ilk növbədə həzm sisteminin düzəldilməsi, çünki qidaların qəbulu, enerjinin alındığı, vitamin mineralların qəbul olunduğu yer bizim həzm sistemimizdir. Həzm sistemi dedikdə burada həm mexaniki həzmlə, həm kimyavi həzmlə, həm qəbul elədiyimiz qida nə dərəcədə parçalanır həzm sistemimizdən, necə mənimsənilir, necə sorulur, bütün bunlar düzəldilməli və yanaşı olaraq da hormonal balansımız bərpa olunduqdan sonra biz deyə bilərik ki, bəli, həmin insanın maddələr mübadiləsi düzəlib və balanslı şəkildə işləyir. Buna görə də bir tövsiyəm də olacaq eyni zamanda, maddələr mübadiləsini sürətləndirən çay, maddələr mübadiləsini sürətləndirən hansısa bir smuzi və digər reseptləri öz başınıza və özünüz özünüzə təyin edərək bunları qəbul etməyin. Bugün də ən çox gördüyümüz əks təsirlər həddindən artıq çoxdur.